Mən fürsətdən istifadə edib bunu qeyd eləmək istəyirəm. Allah bizim Namiq qardaşımıza uzun ömür can sağlığı versin. Mən Qaraçur Namiq, təbii ki Namiq mənanı da salamlayıram burada. Bizim Namiq qardaşımızın bu sənətdə böyük bir rol oldu ki, meyxana belə deyək də palatkadan restorana qalxdı. Çox doğru buyurdunuz. Bəli, bunun hamısında, nə qədər desələr, amma Namiq yaratdı. Ola bilər ki, qabaq tək kişilər qulaq asardı, amma Namiq o rəvayətdən sonra və sonra gördüyü işlər, mahnılar və ondan sonra, üzr istəyirəm, qadınlar, kişilər, hamı cəm şəkildə başladılar qulaq asmaq və bu danılmazdı. Ya mənim bu sözümdən yaxın ki, heç bir meyxanası da inciməz. Bunu mən həmişə demişəm, deyəcəm. Yox, yəni xalq bilir zaten, gözümüzün önündə oldu bu. Bəli, bəli. Və bu çevriliş, meyxanaya olan maraq, hətta xarici ölkələrdə belə, mən o dönəmlərdə İranda müalicə alırdım. İran nə deyil, Moskva nə deyil? Orada körpə uşaqlar Azərbaycan dilini bilmir. Əsli Ərdəbillidir, yəni Türk əsillidir, bizim soyumuz, kökümüzdür. Amma fars dilində təhsil alır, fars dilində oxuyur. Uşağın 6 yaşı var və Azərbaycan dilində tələffüzü belə gözəl şəkildə Namiqin həmin o rəvayətini başdan ayağa söylüyürdü. Bəli, bəli. Mən çox xoşum gəlirdi. Yəni insan doğma olur sənə. Şəfa stadionunu doldurmaq az bir kütlə tutmur orada.